Da var ki, Juninho kimi keyfiyyətli futbolçular Azərbaycan çempionatında boş tribunaların önündə futbolu hiss edə bilər. Əksəriyyəti müsahibələrində bunu bildirir. Budur. Lunyov da dedi bu müsahibəsində. Thiago Silva da açıqlamasında bunu bildirdi. Hamı deyir ki, alınmır. Qardaş, alınmır da. Deyir ki, mən istəmirəm də. Boş tribunların önündə mən futbol oynamaq istəmirəm. Özüm üçün futbol oynayım. İstəyirəm ki, Azərkeş üçün futbol oynayım. Haqlıdırlar. Haqlıdırlar, bir söz demək olmur. Sonradan, məsələn, Juninho, digərləri hər hansı bir pul qarşılığında klubdan ayrılanda bəzən Azərkeşlər deyirlər ki, bax, pula satdı bizi getdi. Əslində, pulla yanaşı çarəsizlikdən satdı getdi o klubu. Çünki istəyir ki, oynasın və Azərkeşləri görsün tribunal, dolu tribunal önündə oynasın. Amma boş oturacaqları, bax, nə qədər futbol oynamaq olar? Məni qıcıqlandıran, mən heç kim inciməsin, Qarabağ Azərkeşlərinin ölkə çempionatı maçlarını izləmədən səbəb gətirməsidir ki, kimlə oynayırıq, Zirəklə oynayırıq. Turantı olsun. Ay, qardaş, sən nə evə lazım kimlə oynayırsan? Sən öz komanda, öz futbolçularla get dəstək orada. Dünyada belə bir bəhanə yoxdur. Dünyada belə bir şey yoxdur. Mən, yox, mən Araz Naxçıvandan oynayıram. Onsuz da udacıyıq da. Onsuz da udacıyıq deyil. Sən öz futbolçuva dəyər ver. Öz komandava dəyər ver. Get izlədə, oyna. Təsəvvür elə, hansısa bir top qulub gedir Çempionlar Liqasının finalında vəsə qazanır. Yəni, Borussia Dortmund və Mainz-ın oyunda Dortmund azıcık deyir ki, nəyə gəlir? Yox, təsəvvür elə, Real Madrid deyir ki, finaldayıq da, nə olsun Çempionlar Liqası, nə olsun udacıq da, Borussia Dortmund-dur da, rəqib. Belə anlaşıq, dünyada yoxdur. Çünki sən klubun oynayır və sən artıq həftənin 3 bazar günləri bilirsən ki, mən klubuma aidəndir, həmin gün gedəcəm oyunları. Yoxsa rəqib Sumqayıtı, Sumqayıtı görür, mən niyə yerim oyunu, hiç dəxli var. Sən onsuz da orada Sumqayıtı görür, yox, öz klubunu az keçdiyinə görə gedirsən. Bax, bu ənənə yaradılmalıdır. Deyirəm də, bütün komandalarım, bütün Azərkeşləri başa düşürəm, bircə Qarabağ Azərkeşlərin o izləməməsini başa düşmürəm. Başa düşmürəm. Avrokuboklarda oynayır. Bu komanda həmin futbolçular deyil, tutaq ki, gedib Molde ilə oynayan, Leverkusen-lə həmin futbolçular da çempionat qarşılaşması keçirən. Mən onun üçün hər zaman ən çox səmiyyətli inandığım şəxslər o Azərkeş qruplardır. İmarət və Qarabağ ordu. Yəni, onların həqiqətən də təşəkkür düşür ki, klubların yanındadırlar.